Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük. 19 yanvar 2024-cü il. Gördüyünüz bu yanı balalı mal satışa çıxıb. Mal sahibi dediyinə görə 2 gündür doğub, altındakı bala dişidir. Gün ərzində təmiz 3 əmcəyindən 18 litr bulama verir. Mal sahibi dediyinə görə keçən qarına təmiz 25 litr süd verib. Buyurun, baxın dəyərli izləyicilər. Cins maldır dediyinə görə, iri maldır, böyük maldır, sadəcə telefonda xırda düşüb. Kim istəsə əlaqə saxlaya bilər, qiymətin 4000-ə deyir, real alıcı olsa qiymətdə razılaşmaq olar, yəni aşağı yerdə var.